Kendal Matbaa Kampanyası'nda işte açıyorsunuz. Eser Kumandan Başmaysan Kişilerle tanık olduğunuz günlerinde Kuman Kumandan Başmaysan Kişilerle almaktı. Ve evvelce de Hüseyin'den istifade edip kulumuz adına Kuman Kumandan'ın yeni sponsor muhabbetine bağlı tebrik edilmek istedik. Uğurlar arzuluyoruz. Ve düşünün ki yolları sahaya inşallah gelecekte bizim başımıza. Tamam, buyurun Kuman Kumandan'ın haberleri. Sağ olun ki hoş gördüğünüz. Ben hoş değil. Olan belki de Karabağ'ından sonra Kamalı'da ilk bariye vardı. Bunu düzgün hatırlat edebilmek. Ama Kamalı Hücum Boğaz'da vardı. İki sert vardı. Birinci gol. 41 son, oyunun son sahnelerde, birincisinden son sahne. Rahman da orada açıldı. Kamalı daha pis tersir edildi. Ama ikinci sene verdi Kamalı'da. Nasıl çalışır edilme. Tez bırakılan gol. Kamalı'da diyeyim ki mağlubat yapardı. Ama herhalde Kamalı bir bağlı zafardı. Rakip bizden daha istekli bir oyunda. Yeni diyelim belki de o çoğu bir anda yakışı bir mağlub olmak ikinci oyunda Karabağ'ın yakışı bir bağlı zafardı. Bakımlı bir oyun yazı gol bulmak hiç hiç etmeye herhalde Kamalı belki nasıl ifade yaratmıştı. Ucun mağlubatı azı yaşanır yaşayacak ve düştüğümüz vaziyeti çalışacak ki özümüz vaziyetten normal özü daha çıkardı. Yani bu vakitte yani bugünkü on hakkında çok geceli bir şey yoktu. Yani iki saat oldu, iki o saatinde kurban oldum. Sağ olun. Kapasını stoper bağlı süreç uzunluğunda. Şu son muhacat bilimde Nalan'ın atatürklerin istifası, Erman'ın istifası, Diyak Siyanlısı Necali, Nalan'ın istifası, Yunus'un. Herhalde kulübü, ben 6. ay kesin bu kulübü götürmüşüm, kulübün rehberliği var. Fanatlar her zaman başa düşmüyorlar. İki yeni komandaya geldiğimde bilirim bu komandanın neler gözlemeli, neler var, rehberlerine danışanlar bilirim ki neler bilmişti. Burada bana hansı tecrübeler gözleyir. Komandan isteyen de var, istemeyen de var ama tabii ki eğer rehberlerine söhbetten sonra bu mesele gündeme gelecekse ben korkacağım. O bir netice beni yola saldılar ki, tabii ki bu proses benim için de boş değil ama bir sağ kötü bu vaziyetten komandanı çıkarak. Eğer bu komanda 1. turda, 7. tura ya da 0 kaldıysa, bizim bir çarşımın 4 tura kaldırmışsa, yine aşağı biraz sebep olmalı. Eğer istemirlerse, yani bu problem değil. Yani ben için çekinmeye de yakınlıkla korkacak. Kim işsiz kaldı, evimde oturdum. Ne dünyanın dağılmadığı ne bir şey. Yani benim de geçmişimde böyle prosesler olur. İsteği azalında, isteği keşlesinde, isteği niyetisinde ağır vaziyetlerde eşitlemişim ve bu komanda. Ben bir günde yaşamamışım, bir oranında yaşamamışım. Bilirim ki haradasa yavaş yavaş komanda öz oranında. İstenmeyenler kurursun, bu rehberi bilemem. Yani herhalde benim burada devletin rehberi var. Sabah bizim onun görüşümüz olacak. Bu görüşten sonra da herhalde nelerse müzakere olmaz. Bir de Nisa Süleyman'ın şeytanın boyu oynuyordu. Son 2-3 turda oynadı. Mapen oynadı. Son örneğinde bu yine gördü. Bu maçı çıktı. Ben de sene yapar almadı. Niye Nisa yok Mapen? Yani Mater termik topançında da daha mağabı olup yakışı tarafından görsen o cümleden de Sırdan topançlara gelenden sonra Kabeli'nin oyunda da olmalı Mater biz bıraktık. İkinci sırada Nizat'ın biraz yorgunluğu vardır. Sırdan Mater Sabah'ın oyunda daha yakışı formadaydı. Galaban'ın daha yakışı onun süratinden biz kesitlerine ispat edelim. Yani Nizat'ta o süratte kesitler yok. Ona göre de bizim atlet daha çok istiyoruz. De herhalde her zaman futbolcu bir oyunda zayıf oynuyorsa bu demek değil ki o zaman. Onun yaşlı olan kanun tarafına da bakmazdı. Nizam'ı da biz o cümlede de biz sadece o cinahlardan junior teknik avancı bir cinahda oynayıp bir tarafı cinahda da materyal sürekli kesitlerine biz istifade ederiz. Bu bakımdan da biz atlet daha çok istiyoruz. Neler icadı biz siyahdan sinir, o cümlede Sami 20 yaşlarda bir de şu an bıraktığı zayıf oynadı, hareket tam olmasın. Berpa yerine kadar biz onun üstünü vereceğiz. İnşallah onunla meydansını öderiz. Son, buyurun. Tamam, meydanda kenar gelen oyunlara göre yorulmamız. Yaşanlar öyle. Keşke bu dünya düz oluyordu. Keşke bu dünyada her şey insanlara adaletin oluyordu. Ondan faciler olabildiğinden bir şey. Ben belki de o ölümceyi benim yanımdan sattı. Kardeş ülkede, Türkiye'de çok faziyeye göre her adımın özüme gelebilmeyen o cümleden Suriye'de. İnsanların hayatında apardığı mücadele, mübarizeleri görende her anda her şeyi yapma insanlardan uygun olur.
O cümleden de orada çok çocuklarımız babaların atası ve anasız kalması veyahut da evladını itiren insanları görünce herhalde özünü bir anda olan yerine ben için bir gözüme geldim. Ne de ki, benim evde köprü babalarım var, anızım var. Evladım insan dağışında bir balıca duyurulanır bu meselede. Olağın yerine bu arada görürsen, yani biz insan beşerim adı düzelmiyor. Biz neredeyse kimdeyse her zaman sebatlar. Biz insanlığımızı her zaman unuturuz ki, etrafımızda başka bir hadiseleri düzgün değerlendirmek. Orada bugün tərman istemesini bilirəm. Yani ben ne deyim? Açıp koysam ortaya ki bugün Gəncə futbol etrafında neler baş verir, herhalde Gəncə futbolu için büyük bir ayıb olar. Yani ben bunu açıqlamak istemiyorum. Benim için, ben səbirli adamım. Yani gitmeyse gidince ama benimle gerilere gelecek bazı mesele, bazı sorunlar. Ben bilirəm hansı yığışırlar, hansı çayında yığışırlar, niye yığışırlar, niye Gəncəli Bakılı söhbəti ortaya gidiyor. Bu anlamsı açıqlar koysam ortaya, kimler de orada, ne için edirlər, nedir, nedir. Yani her halde bunlar heç bir xoş deyil, futbol adına xoş deyil. Ətrafımıza baxaq, hadisələri dəyərləndirək ki, həyat elə bir şeydir ki, ani olan hadisələr insanları. Dünən, yox sadece Türkiyədə NTV kanalına baxıram, yığışıb qonşular, hamısı otururlar, kimdir? İtirdikleri insanlar yaxın əzizlərini axtarırlar, biri deyir ki, sən mənim qonşum idin, çox imkanlı idin, bizi sən sənə salmırdın, sən bizi dəyər vermirdin qonşulara. Həddin artıq çox imkanı var bizlə kötü qarşıda, amma deyir, bu gün sən bizlə birbədir. Hanı deyir o sənin imkanları ki, sənə çağır, hanı o da görsədir ki, deyir, biz istəyirəm, enkazan, yəni, şeyra, uçuğun altında, deyir, bəs evlatlarına da deyir, hansı, deyir, bəs sənin bağdaqatını çatır ki, ama indi qonşan hansı sənin üçün ki. Yani biz bugün bu günlə yaşayırız. Tərman Əhmədov yaşar bu havzada getdi, Tərman Əhmədov gedəcək, qeyrisi gedəcək. Nə olacaq Gəncə futbolu? Bu gün yavaş yavaş biz çalışırız ki, bu ağır vəziyyətdə qalır. Mən desəm dünən nə ilə gəlmişik, necə gəlmişik, mən desəm vəziyyətimiz nə idi. Yani utancı var mənim üçün, mən bu şeyi açsamam, amma heç kim bu şeyi duruşduğumuz vəziyyətdə bizim hansı problemdə yaşayırıq və komandanın nəyi yoxdur, heç nəyi yox olmadı bir vaxtda biz çalışırız ki, onun komandanı deyilsəndə yəni hər halda biraz səbirli olmalı. Mən də insanlar bilirəm, niyə gəlib təzik edirlər, səbəb nədir? Allahlarımızın özləriniz. Yəni, mən bura gətən dərin bir rəhbər var, deyilirəm. İki gün sonra görüşüm olur, söhbətimi eləmişəm. Sabada mənim onunla görüşüm olacaq. Konkret olarak söhbətimizi eləyəcək hər halda. Səndə mənim İskəndərə komanda idarə edən səndə var. Yox. Mən çoxdan İskəndərə cavab da görmürəm, bilmirəm abi. Ola bilər. Ola bilər, ola bilər. Yəni mən bura gəldiyim gündən bir dəfə görüşmüşəm olanla, onlara sözümü demişəm, hər halda mənim haqqım olduğum ortaya çıxır. Amma yenə də öz işimin üstündə dayanmışam. Sabah İbrahim abiyle söhbətim olacaq. Bundan sonra hansı qərar gəlib olacaq. Bugün mən ümumiyyət istifa haqqında fikirləşmirəm. Çünki bugün mən istifa versəm, çox adam işsiz qalıb, az qalacaq. Amma mən bu işi sona çatdırıb, komanda bir milli qədər qalandan sonra nə olur olsun buradan getirmək üstünü edəcəm. Çünki çox adam burada futbol lazımdır. Buyurun. Necə? Komandasında komanda var, işinə lazımdır. Artıq öz dediklərinə siz başa düşdünüz, nə deyirəm. Tamam. Mən yəni bunu ötəri deyirəm, amma hər halda hər şey aydındır. Sizə də, bizə də hamımız aydındır. Amma aydın olmayan bizlər, o başa düşür 6 ay, yaxın az müddətdə işləyirsiniz. Siz gələndə çox normal, hayat kəsərindən də normal qarşılandı və çox insan İnanırdı ki, siz komanda vəziyyətdən çıxardasınız və qeydiniz kimi kifayət qədər çıxarmışsınız vəziyyətdir. Belə deyək, ictimai dəstəkləri sizi dəstəkləyirdiniz. Son cümlələrinizdə aydın olur ki, İskəndər Cavadov qarşı tərəfdir. Bax, sizdən nə istəmir ki, siz onu etmədiniz və bu cümlə narazı olar? Mənim özüm üçün də qalanı qalan məqam budur. Mənim özüm üçün də qalanı qalan məqam budur, çünki mənə gələndə komanda bir mevqə də qalanmalı idi, amma oyunlar, bizim bir şeyimiz var, deyilər ki, iştah yemək yediyi zaman gəlir. Yəni,
İstər istəməz komanda yaxşı oynadı, bir iki oyun qalib gəldi, ondan sonra komanda uğurlu sabahın evdə keçəcəyini, evdəki qış vasitəsinə qədər normal oyuna, qış vasitəsindən sonra belə. Biz istər istəməz insanlar da üçün deyir, yoxdur, bütün onları durmalı. Onda belə çıxır ki, bu söz söhbətdə hansı komandanın nəticəsinə görə yaranır? Yox, nəticəsinə görə. Onu soruşmasın. Nəticəsində gələr, neyi daha da belə yer edir. Burada yerli fərəsiz söhbəti gedir, gəncəri gedir və gəncərlər işləməzi açıdır. Yəni, mənim üçün də bura dəvət olunmuşam, mən işi başa çatdırılır, nasıl o təhlif edəcəm. Kimdə işgərlər gəlsin işləsin, yəni burada bir çatın tabir edəm. İşgərlərin o bir dəstə deyəndə mən bilmirəm, o bir dəstədə kim var. Belə başa düşünür ki, yəni uzun müddətli gəlmir. Ümumiyyətlə, komandanın lafı uğurlu çıxış olur, nə olur, nə olur. Bir adam gəlir, nə komandaya dəstəkləyən yoxdur, nə komandanın təbrik edən yoxdur, nə ürək edən yoxdur. Bu günə kimi nə bacarmışıq bu 6 ayda özümüz. Yəni, məclislər korpusu çalışırıq ki, komandalar hər zaman tonusda saxlayan komanda futbolcu bacarıları var. Amma hər halda bizlə iş yetiririz. Bizlə iş yetiririz. Buyurun. Özünüz də qeyd edir ki, yəni eyni şey yaşar qalqları da var idi, yəni gəncəli, başqa söhbət edilməsi gəncəli işlərdir. Bu cürdə eyni şey yaşanır. Siz bir Soma işin açıqlamasını, belə deyir, Yaşar Qalqları işin açıqlamasını, Tərlan Əhmədov işin açıqlamasını, sabah başqa biri gəlsin, o da işin açıqlamasını. Əvvəl axır kimisə açıqlamalı, ki, başa bu söhbətə son qoyur. Valla açıqlamalı deyəndə hər şey bəllidir. Bunu açıqlamağa ehtiyac yoxdur. Mətbuatı da sızdırırlar, kimdən sızdırır, niyə sızdırır. Yəni bunu çox adam da bilir, mətbuat işçilərində çox bilir, hamısı bilir. Yəni bunu bizim açıqlamağımız biz tərəfdən düz deyil. Yəni mən yenə dedim, ya dedim ki, elə şey var ki, mənlə qəbul edə gedirdi. Yəni bunun açıqlaması deyil. Və mətbuatı da kim sızdır, niyə sızdır, içimizdən sızdır, bunu da bilirik. Bunlar hamısı deyilik, amma təəssüf ki, bu səhvini tapır. Ona görə də bu komanda bir gün məğlub olmuşuq, başda mən məğlub olmuşam. Yəni mənim səhvim deyil, bu səhvlərdə hər zamandır. Yəni, tutduğumuz oyunda olurmuş, onun qəşəri gözəl oyunu maaş etdirmişik, xaritirmişik, amma ümumiyyətlə bir gün məlum olursa və siz bu sualı verdiniz ki, komanda bilirəm mətbuatı dünəndən çıxır, nə yerlər, nələr mətbuata yayılırlar. Yəni, bu hamısı təbii qarşı, təbii qarşılamalıdır. Hər oyundan qabaq, iki gün qabaq. Hər oyundan iki gün qabaq bizim komandanın haqqında nələrsə mətbuata sızdırırlar, yalandan da olsa sızdırırlar, yalandan ki, komandanın daxilində hava yaxşı olmasın. Ona görə belə şeylər tərbi qarşısında, amma hər halda elə şeylər var ki, yəni bu biz 44 gün müharibədə bir xalq olaraq, dövlət olaraq biz bildiyimiz göstərdik, amma bu gün futbolda hələ bunu həyata keçirəmir. Bəzi komandalar edir ki, Bakılı, Gəncə, nə bilim, bu niyə belə olur, hələ də mənə yəni, təəccüb olaraq qalır. Sual var, buyurun. Maraqlıdır, komandan qapıda bəyan bulunduqda dərslərdən sonra şəxsə qədər faizlə hesablasaq, neçə faiz sizin tərəfinizdədir? Bilmirəm, faiz. Bəlkə də sıfır, bilmirəm. Buyurun. Tamam, hər halda isim mətbuat da bilir, mətbuatdan qabaq siz də bilirsiniz ki, kim sizin yanında da, kim sizin əliyinizdə işləyir. Həm də adamlar, yəni baş məhsul olar ki, sizin çatmıyor ki, kulcudan bunlar başlamaz. Yox, o adamlar ki, sizin çatmaz. Hər halda klubun rəhbəri o iş, yəni təşkilatı məsələləri çıxarmaq gətirmə olaraq, mən heç çox işim görür. Hətta monitor olsa belə, mən o insanların cürlərinə bahis olmaq istəmirəm. İşin tələb edən tərəfi başqadır, mənim işim komandanı qaldırmalıdır. Əgər bunu hamı bilirsə, kim mətbuata sızdırır, kim neyinəmir, kim komandanı istəyir, bu gün işdə qalırsa, bu mənim işim deyil. Bunu çıxarmalıdır, mən istəmirəm. Sual var, buyurun. Tamamən, diyalogun önünü olmaq. Yəni, bütün danışıqlarınızın konumunda sualı verin. Nefçidə də yadıma gəlir, siz soyuq münasibətlə üzləşdiniz, yola salındınız, halbuki haqq etməmişdiniz. Keçilərdə də haradasa ona bənzər bir hal yaşandı. Bugün Gəncədə eynisi təkrarlanır. Yəni, siz istəmirlər və ya bu nəticə verirsiniz, deyirlər. Fərman Əhmədov gözündə, xarakterində nə günah görür? Mənim xarakterimdə günah, deyim ki, heç bir günah görmürəm. Sadəcə olaraq işinin tələbindədirsə, onun tərəfi. Bu gün komandada nə qədər futbolçu? 25 futbolçu var. Məşqdə, deyim ki sizə, 5 dənə akademiyadan gələn 30 dənə futbolçu olur. Və bu gün də hamısı ilə gözəl bir siyasətdə kanal etdir var. Amma işin iş tərəfi var.
Yani işte hansısa bir mançörleri başlamak. Benim komandada olduğum müddetle futbolcu birbirine kardeşim olma. Çünkü bu kalitli oldu. Tekrete idman verildi. Eğer kimse ona cevap edemezse. Kimse baş mühendisinin arkasıyla gidip hastanada danışırsa, baş hekim onu oradan kovursa, sonra gelin bana deyir ki, hoca sen ne yoktu, senin meşgulun yoktu, hiç kimse senin meşgul, kim meşgul edemeyiz. Sen ne yoktu, senin hasiyetin danışığın başladı. Komanda yoldaşına hansısa tekrarlı söz deyir. Sonra oyunun isimli hareketlerine çıkanlar bir saatlerinde yoka çıkır komandada, oyun başlarından 5 yıl sonra gel ve ben onun komandanın uzaklaştığında deyirler ki, Tarlan sert, hey Tarlan sert, Tarlan komandanlarımız, adına göre ben işlemiyorum. Benim adım da adı kesmişler, dönüme göre hamı hesab ol deyirler. Ama bugün hep talep bugün. Bugün benim işimde talepkar. Necə özümden, necə işçi heyetimi, köpeklerimi dermeliyse o cümlelerin de futbolsu. Futbolsu hemen her zaman mülayim, münasibet kardeşlik münasibet. Eğer o futbolsu dert gelmişse, onu gönderen emeğite geçsin, hastalığında emeğite geçsin ayağına ve gelin orada baş hekime deyir, baş hekime deyir ki, kovmuşam, gelmeyeceğim de kovmuşsun. Deyir sizin daha arkanızı kaldı, deyir, danışır danışır da. Çağırmışam, gel oturur, hamısı deyirəm, belə belə, gəlir ki, mən sizin hakkınızda ne demedim, hoca belə, sonra durur, yüzümə durur. Yəni, belə şeydir, niyə mən bağışlamayacağım? Mənim sərtliyim yoxdur, sağ olun, işimdə tələb budur və bu günlər şeylər. Mən keçilərdə bağışladım, üzr istəyirəm, Antalya'dan reklamçı çəkilməyə gələn insanı bağışladım, mən axırda özüm işsiz qaldım. Nefçidə bağışladım çoxunu, axırda işsiz qaldım. İş, işi, məsuliyyəti daha çox. Eğer bugün futbolcu dərk eləmirsə, demek ki o komanda. Eğer komanda yoldaşına dəyər vermirsə, kluba dəyər vermirsə, müqavirə bağladığı müqavirə dəyər vermirsə, mən kimin asılınlığı komandada uzaqlaşdırmaq. Çünkü komandaya dəyər verir. Bugün vəziyyətimiz nə qədər biz olsa da bunu yaşamışım. İşlədiyim bir komanda olub demişəm ki, bugün məni istəyirsiniz, bura gətirirsiniz, amma zaman gələcək sizin dilim adamlarınız məni şərdiyib çıxaracaq nəticə verəndə. Bugün də o adamla görüşdüm, çay bundan qabaq. Dedim, axı mən sənə bu sözü demişdim. Dedim ki, mən nəticə verdim, sənin adamları mənsubu şəratıb çıxartdıracaqam. Dedim, çıxaralı da sənin özün komandada olmadı, getdim. Başın çarpaşarı. Çünki bugün nəticə daha çox yox. Yəni, komanda Tərman Əhməd olmasın, geyis olsun, bilmiyorum. Bilmiyorum, bəlkə futbol işimə lazım deyil. Bəlkə futbol lazımdır, başqaca futbol, mən bilmiyorum. Ama benim işimde həmişə nöksan tuturlar, tərman falan şeydir bəhmədə. Ama bir adam çıxarıb ortaya bir fark koyabilmir ki, necə oldu? Ne olsun, benim adıma söz çıxarmışlar, aparı məktubla koymuşlar, bir nəfərin qabağını sildirmişlər futbolla. Sonra baktılar, gördüler ki, ümumiyyətlə hər bir şey yalanmış. Mən bu adamı yaşamışam ve hamı üzerine dik bakıyorum, kimliğinden asıl olmayalım. İşin tərəfi nədirsə, onu yok. Ama mən hamilin qardaşım. Mətbuatı da bugün açıqam, mətbuat işlerinden de görüşlerim, hamısıyla, səmimi görüşlerim, heç kimden. Yerdir Məsih Tarlan kimsə, azı danışır kimsə, nə bilim, haqqına girib mümkündür. İşin tərəfi var, futbolçu da öz yerini bilmədi, işçi de öz yerini bilmədi. Yəni bu yaxınlarda ola bilər ki, kısa müddətdə mən hansısa bir köməkçini qovdum məsəlisin komandada. Mən deyəcəklər ki, Tarlan düz işləmir. Niyə qardaş? Tarlan komandadan qovur, söz söhbətdir. Tarlan bir siyahı verir, üzr istəyirəm, rəhbərliyə ki, bu siyahıda olan futbolçu da mərhələ-mərhələ yola salın geçsin. Bunun için de bir gece deyir ki, yok öyle, siz çıkmayın, pulunuzu talep edin. Kalın komandı, niye çıkıyorsunuz? Kardeş, bu hansı şeydi yazın? Ha? Hansı bir futbolun, bir, ne bileyim, entikabeliyasında mı alırsa, bunlar bir söz, komandı tersin, ne kadar futbol tersin. Biz, eğer böyük futbol maçı, Azerbaycan futbolunun inkişafından danışırsa, ne bileyim, yılmamızın yakış oynamasından, kulübarın Avrupa'da, ne bileyim, Çetronlar Ligası'nda, Konferans ligası yaxşı çıxışından danışırsak bütün kulublarda düzgün iş getirmeli kardeş. Yoruldum artık bunu demeyle. Eğer kulubun daxilindeki işçi, ne bileyim, rəhbərliyə tabi olan şəxs bunu sızdırırsa futbol çəkir, siz heç hala getirir, sizi çıxaracaqlar. Kardeş, Tərman Əhmədov xarakterleri xarakterdir. İllərlə siz mənə hamus tanıyorsunuz. Bir adam deyə bilməz ki, Tərman kiməsə haqsızdır edin. Bir adam deyə bilməz ki, Tərman hayatı boyu kiməsə, nəyisə, İmtina edin. Bu günə kimi bir adam olur deyəlim mən. Amma adıma o kadar söz çıxarlar, o da təbii. Çünki mən önəmli adamam. Çünki mən böyük bir şəxsiyyət kimi özümü formalaşdırmışam. Mənim evdə də evlatlarımla demişəm ki, şəxsiyyət kimi heç kim sizdən işinlə tələb edib, onu denəməz. Demək ki, mən çoxlarını, məni qəbul edə bilmədikləri üçün, onu da getdiyim üçün də arxadan bu zərbələr olur, bunu da təbii qarşıdır. Bu komandanı mən
sizin bana yazdığı bu sözü değilim inşallah var ki beni bu kamanı Premier Liga'da kalacak ama herhalde ben bu kamanı da olmayacağım ondan sonra. Sual var. Sağ ol. Sağ ol.